Aspetrol şirkəti yanacaq doldurma məntəqələrinin sayını 104-ə çatdırdı. Azərbaycanda ən böyük yanacaq doldurma şəbəkəsinə malik olan Aspetrol şirkəti strateji inkişaf planına uyğun olaraq, həmçinin tələbatın artması və çoxsaylı təklifləri nəzərə alaraq, bugün Ağcabədi şəhəri Məhəmməd Əmin Rəsulzadə küçəsi 201A ünvanında Aspetrol şirkətinin sayca 104-cü yanacaq doldurma məntəqəsinin rəsmi açılış mərasimini keçirdi. Mərasimdə şirkətin baş direktoru Ceyhun Məmmədov, əməkdaşları və Ağcabədi rayon icra hakimiyyəti başçısının mavini Toğrul Bünyatov iştirak etdi. Yanacaq doldurma məntəqəsinin istifadəyə verilməsi yeni 26 iş yerinin açılması deməkdir ki, bu da şirkətin fəaliyyətində önəm verdiyi prioritet məsələlərdən biridir. Rayonumuzun gözəlliyidir, rayona iş yeri oldu, vətəndaşlar üçün iş yeridir. Yolumuzun üstüdür, həm də elə bil ki, bildi ki, burada həmişə təmiz benzin olacaq, həmişə buradan benzin vuracaqız. Bizə daha yaxındır, gəlib benzin vura biləcəyik. Aspetrol şirkətinin ilk yanacaq doldurma məntəqəsi Spartak 1997-ci il iyulun 15-də Bakı şəhəri Nəsimi rayonu Moskva prospekti 1013-cü məhəllə ünvanında açılıb. Hazırda şirkətin Azərbaycanın əksər iqtisadi zonalarını əhatə etməklə ən müasir avadanlıqlarla təchiz olunmuş 104 yanacaq doldurma məntəqəsi, 1 maye qaz doldurma məntəqəsi, 4 GNG tipli qaz doldurma postu, 4 LPG postu, 1 STG tipli terminalı və 20 elektromobillərin enerji ilə doldurma postu fəaliyyət göstərir. Bugün açılışı olan Aspetrol şirkəti yanacaq doldurma məntəqələrinin sayını 104-ə çatdırdı. Aspetrol daim inkişafa doğru.